Gəncədən Bakıya qayıdan Heydər Əliyev Ali Sovetin tribunasına qalxdı. Bütün məharətini işə salaraq kütləyə təsir magiyası ilə durumu ələ aldı. Zaldan danışıqlar haqqında məlumat verilməsi tələb olunsa da, Surət Hüseynovla arasında olan danışıqların məzmunu haqqında Ali Sovetdə bir kəlmə də olsa danışmadı. Apardığım danışıqların məzmunu haqqında məlumat verməyi məsləhət görmürəm. Bütün məlumatları tələbə seçməyə vermişəm. Əlbəttə, hər zaman xalq hər şeyi bilməlidir deyən Heydər Əliyev danışıqların məzmununu şübhəsiz ki, açıqlaya bilməzdi. Çünki bu nə Heydər Əliyevə, nə də Əbülfəz Əliyevə sərf etmirdi. Narazılıqla qarşılanan Heydər Əliyev bu narazılığı öz taktikası ilə yatırdırdı və bir daha yaddaş edirdi ki, məni bura Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəy dəvət edib. Mən Naxçıvandan bura özüm gəlməmdəm. Məni bura dəvət edib. Mənə dəfələrlə İsa Qəmbərov, Fəna Hüseynov və Azərbaycanın prezidenti Əbülfəz Elçibəy xahiş ediblər ki, gəlim, burada bir vəzifə tutum və bərabər bu məsələlərin həll olunmasına iştirak edin.